Uşaqlar, davam edirik. Şifahi xalq yaradıcılığının epik növü haqqında məlumat verək. Öyrənək görün, bu epik növ nədir? İlk öncə onu deyək ki, epik növün həyatı əks etdirmə üsulu təhkiyədir və təbii ki, hadisə təhkiyə olunarkən biz o hadisənin içindəki təsvir məqamlarına da yer ayırırıq. Təhkiyənin özü də bilirsiniz ki, nədir? Nağıl etmə, danışma, həmin o hadisənin nəql etmə deməkdir. Epik növün janrlar hansılar uşaqlar baxaq. Deməli, əsasən əfsanə, rəvayət, lətifə, atalar sözü məsələlər, tapmaca, yanıltmac, nağıllardır. Yəni biz orta məktəb dərsliyində epik növün bu janrları ilə tanış ola bilirik. Folklorun qədim janrlarından sayılan əfsanələr. Baxın, uşaqlar, lirik növdə ən qədim janr nəğmə idi, epik növdə isə ən qədim janrlarından biri əfsanədir və əfsanə ilə yanaşı təbii ki, burada bu janrların əksəriyyəti öz qədimliyini qoruyub saxlaya bilir. Əfsanələr nədərdir? Möcüzəli, fantastik səciyyəli, qeyri-adi hadisələrdən söhbət gedir və bilirsiniz ki, artıq əgər epik növdüsə təhkiyə olunursa, biz burada təbii ki, nəzmdən yox, nəsirdən istifadə edirik. Məhz əfsanələrdə əsərlər bizə nəsr formasında çatdırılır. Yəni, nəzmdən olan əfsanə ədəbiyyatımızda yoxdur. Əfsanənin əsas məsələsi deyilir ki, möcüzəli, fantastik, qeyri-adi hadisələrdən bəhs olunur və Azərbaycan ədəbiyyatında əfsanə dedikdə bu əfsanələrin müxtəlif mövzusu baxımından bir neçə yerə bölünür. Bu növlərdə məzmunca növlər hansılardır? Planetlər, əşyalar, heyvan və quşlar haqqında olan əfsanələrə də rast gələ bilirik. Məsələn, baxın, zoonomik əfsanələr əsasən heyvanlar haqqında olan nağıllardan bəhs edir. Yer adları ilə bağlı olanlar daha çox toponomik, yəni etnik, həmin o yerin adı ilə bağlı olanlardır. Xalq, nəsil adları ilə bağlı olanlar isə etnonimik, yəni etnik dedikdə həm soykökdən bağlı olan nəzərdə tutulur. Amma bayaq yer baxımından dediyimizdə o xalqın, o millətin özünün məskunlaşdığı yeri nəzərdə tutmuşduq ki, onlar aid idi toponimikə. Amma xalqın nəsil adları ilə bağlı olanlar isə bunlar etnonimik əfsanələrdir. Səma cisimləri haqqında olanlara da ki biz kosmogonik deyirik, yəni kosmos isimləri, bax, buradan bu adla yanınızda saxlaya bilərsiniz. Əfsanələrin bunlar, bu formada olan məna növləri var və əfsanələrdən hansılar biz orta məktəb dərsliyində tədris olunur desək, bir, məsələn, Səməndər quşunun adını çəkirik əfsanə baxımından, bunlar hansılardır? Səməndər quşu dedik və Səməndər quşunu dərslikdən oxuduqda məsələ, söhbət orada nədən gedir biləcəksiniz və bununla yanaşı Cahagah əfsanəsi var ədəbiyyatımızda, Xəzinə Qaya əfsanəsi var, Ana Maral əfsanəsi var, aşağı sinif dərsliklərində bunlar düşür. Bunlar bizim əfsanə haqqında. Baxaq, epik növün digər janrı, digər janrımız bizim rəvayətlərdir. Rəvayətlərin əfsanələrdən fərqi nədir? Baxın uşaqlar, əfsanələrdə biz əsasən daha çox real, qeyri-real hadisələrdən danışırıq. Amma rəvayətlərdə isə müəyyən dərəcədə bir həqiqət ola bilər. Bax, bununla da fərqi yadımızda saxlamalıyıq. Rəvayət dedikdə əfsanə fərqi olaraq tarixən baş vermiş, bu və ya digər şəxsiyyətlə bağlı ola bilən real həyat hadisələri zəminində yaranır. Yəni, həmin o real hadisələrdən, o real hadisələr əsasında da yaratmış oluruq. Rəvayətlər də əsasən nəsrlə olar. Nəzmlə olar, rəvayətimiz yoxdur. Hansı rəvayətləri öyrənirik? Baxın, Nuh Peyğəmbər, Astiaq və Tomris. Yəni, orta məktəb dərsliyində bu üç rəvayətin adı vurgulandır və bir həmin o əsərlərin adına da, bu rəvayətlərin adına da fikir versək, biz görəcəyik ki, Nuh Peyğəmbər tarixi şəxsiyyətdir, Astiaq, Tomris tarixi şəxsiyyətlərimizdir və bu tarixi şəxsiyyətlər haqqında olan müəyyən dərəcədə real hadisələrdən ibarət ola bilər. Yəni, 100% real hadisədə deyilmir yenə də rəvayət haqqında, amma müəyyən dərəcədə o reallığını özündə əks etdirə bilir. Epik növün digər janrı lətifədir. Lətifələrin özə məxsus xüsusiyyəti var. Bu xüsusiyyətlər hansılardır? Cəmiyyətdə, ailə və məişətdə, insan xarakter və əməllərində müşahidə olunan nöqsanları tənqid edən əsərlərdir. Yəni, məsələn, hər hansı bir nöqsan var insan xarakterində. Və bunu biz tənqid etmək üçün nədən istifadə edirik? Məhz lətifə janrından. Lətifə janrı
mütləq şəkildə özündə yumorla yanaşı, yumor bilirsiniz ki, bədii gülüş növlərindəndir, satira və sarkazmı da özündə əks etdirə bilir. Və burada xalq arasında bizim artıq lətifə nümayəndələrimiz var, yəni lətifələrin adları hansı şəxslərin adından daha çox bağlıdır. Məsələn, Molla Nəsrəddin dediyimiz, bu Bəhlul Danəndə, bax bu şəxsiyyətlərin adından Azərbaycan şifahi xalq yaradıcılığında çox sayıda lətifələrimiz də mövcuddur. Lətifələr də əsasən nəsrlə olunur. Yəni, hadisə orada təhkik olunacaq və o hadisənin nəzrində bizə bir əxlaqi, tərbiyəvi fikir yönləndiriləcək. Bayaq dedik sizə ədəbiyyat sözünün mənasından da. Çünki orada bizim əxlaq, davranışlarımız nə olmalıdır? Müsbət şəkildə bizə yönləndirilir. Baxaq, epik növün digər janrına atalar sözü. Atalar sözü və məsələlər. Atalar sözü məsələlər. Mütrik məzmunlu, yığcam ifadələrdir. Ən çox atalar sözlərinin haqqında bir balaca məlumat verək. Atalar sözləri dediyimiz kimi müdrik, məzmunlu və yığcam ifadələrdir. Bir atalar sözünü biz istifadə etdikdə onun geniş bir əhatəli şəkildə hadisəyə məzmunu ehtiyacı yoxdur. O ifadə ilə biz artıq nə nəzərdə tutulursa onu dərk edə bilirik. Məsələn, dost dar gündə tanınır. Bu bizim nəyimizdir? Atalar sözümüzdür. Atalar sözləri hətta müdrik sözlər də adlanır. Qanadlı sözlərdir. Nəyə görə? Məcazi formada belə yanaşılır ki, güya onların qanadları var. Yəni, dildən dilə keçir. Məcazi mənadadır təbii ki. Və nəsillər boyu bu atalar sözləri babalarımızdan bizə, bizlərdən bizim davamçılarımıza, evlatlarımıza, onlardan da onların evlatlarına keçdiyinə görə, bu da ki, təbii ki, şifahi bir növüdür, bir üsul. Ona görə qanadlı nəğmələrdə deyilir. Yəni, atalar sözləri dillərimizdə də daha çox istifadə olunduğuna görə. Atalar sözləri həm nəzmdən, həm də nəsrdən ola bilər. Baxın, uşaqlar, epik növün janrlarında, məsələn, deyirik ki, atalar sözləri həm nəzmdən ola bilər, həm də nəsrdən ola bilər. Baxaq məsələlərə, bu atalar sözlərinin məsələlərdən fərqi nədir? Baxın uşaqlar, məsələlər də əslində ibrətamiz fikirlərdir. Orada da bir müdrik bir fikir aşılanır. Amma məsələyi biz öz həmin o hadisəni bilmədən ifadə etdiyi mənanı başa düşə bilmərik. Məsələn, Molla Nəsrəddinin belə bir lətifəsi var. Sən çaldın. Yəni sən çaldın əslində həmin o lətifə ilə bağlı olan bir məsəldir. Yəni, sən çaldığını biz artıq bir məsəl kimi dilimizdə ifadə edirik, yəni istifadə edirik və bunun məzmununu bilmiriksə, yəni o həmin o lətifə, o hadisə necə olur? Yaranır və o hadisəni biz bilmədən sən çaldın məsələnin məzmununu bilə bilmərik. Bax, atalar sözlərində isə bu fikir yox idi. Yəni, məsələlərin atalar sözündən fərqi odur ki, hər hansı bir hadisə ilə bağlıdır. Bu belə. Sonra davam edək. Deməli, epik növün digər janrları, geniş yayılmış janrlarından bir neçəsini də vurğulayaq. Tapmacalar. Yəni, bunlar da bizim epik növün əsas janrlarından sayılır. Baxın uşaqlar, tapmacalar, yəni artıq kiçik yaşlarınızdan siz bu tapmacalar haqqında biliyə maliksiniz. Üstü örtülü şəkildə fikir bildirilir. Heç vaxt həmin hadisəni hərfi mənada açıb yozmaq olmaz. Məcazi təsvirlər öz əksini tapır. Tapmacaları, baxın, dediyim kimi hərfi mənada anlamaq, dərk etmək mümkün deyil. Tapmacanın cavabını tapmaq üçün obrazlı təfəkkürə biz fikir verməliyik. Yəni, orada tapmaca səsləndisə bir düşünməliyik ki, burada nə demək istəyilir, yəni nə nəzərdə tutulur və oradan da həmin o tapmacanın cavabını ala bilirik. Tapmacalar da ədəbiyyatımızda həm nəzm, həm də nəsrlə ola bilər. Epik folklor janrlarından biz baxırıq yanıltmacılara. Yanıltmacılar nələrdir? Yanıltmacılar bilirsiniz ki, səsləndirilməsi bir balaca çətin olan ifadələrdir, amma bu ifadələrə baxın, yanıltmac. Deməli, səs oyunu üzərində qurulur. Bax, elə səs oyunu olduğuna görə, məsələn, ş hərfinin çox tələffüzü və ya y hərfinin çox tələffüzü. Bax, o səsli şəkildə olduğuna görə səsli oyun üzərində qurulur və bunlar da həm o baxımdan da çətinlik yaradır. Öyrənmək, demək və s. Amma yanıltmacıların məqsədi nədir? Yəni, yanıltmacılar nə üçün səslənir dinimizdə? Bu janrda olan əsərlərdə, baxın, uşaqların nitqini, tələffüzünü inkişafına kömək edir. Məsələn, baxın, aşbaz, abbas, aş, asmış,
asmışsa da az asmış. Bunu sadə oxuduqda, sakit oxuduqda tələsmədən rahat oxumaq olur. Amma yansımacıların öz xüsusiyyəti oldu ki, daha sürətli oxunmalıdır və bunu sürətli oxunduqda da nitqdə problem yaranır və əslində bu nitqdəki bəzi qüsurları aradan qaldırmaq üçün məhz yansımacılardan istifadə olunur. Yansımacılar da həm nəzimdən, həm də nəsr şəklində yaranır. Oxşar səslərin, sözlərin, söz birləşmələrinin təkrarı nəticəsində ortaya çıxır. Epik növün, gəlin baxaq, digər janrı, bunlar nağıllardır. Nağıllar insanların qədim dövrlərdən yaratdığı, dildən dilə keçən, dəyişmiş, zənginləşmiş, dövrümüzə gəlib çatmışdı. Nağıllarda da təbii ki, elə xalqın belə deyək də, aparıcı qüvvəsi kimi, yəni orada ifadə olunan fikirlər öz əksini tapır. İnsanlar necə yaşayıblarsa, hansı mənəviyyata malik olublarsa, o formada da nağıllar ortaya çıxır, yəni var olub. Nağılların mütləq bir neçə şərti var. Müsbət qəhrəman obrazı orada canlandırılır, nağılın qəhrəmanı ideallaşdırılır. Ən kiçik uşaq olsa belə, biz onu ideal bir obraz kimi, hər şeyi bilən, qüvvətli, güclü, əzmkar iradəyə sahib, bax belə bir qəhrəman kimi tanıya bilirik və mütləq şəkildə də nağılların ədəbiyyatımızda sonluqları müsbət sonluqla bitməlidir. Bax, bu ifadə də bizim yadımızda qalsın. Sonra baxın, ifadə var, nağılların qəhrəmanları əksər hallarda ideallaşdırılır. Bax, o bayaq dediyim fikirdir ki, müsbət qəhrəman qarşılaşdığı bütün çətinlikləri dəf edir, şər qüvvələrə qalib gələ bilir. Bax, bunlar nağılların əsas xüsusiyyətidir. Nağıllar mövzu, məzmun etibarilə də bir-birindən fərqlənir. Baxın, yanınızdasa, bayaqlar biz sizə əfsanələrin məzmunca, mövzuca fərqini dedik. Beləcə də nağıllarımız da var bunlarda. Məsələn, nağıllar sehirli nağıllara, məişət nağılları mövzusu bir neçə yeri ayrılır. Sehirli nağıllar qəhrəmanın öz arzusuna çatmaq üçün sehirli qüvvələrin köməyindən istifadə edən nağıllarımızdır. Məsələn, bu mübarizədə deyə nağıl qəhrəmanı xeyirxah sehirli qüvvələrdən, baxın, simruq quşundan, uçan xalçadan və s. istifadə edir və ona görə də bunlar sehirli nağıllar adlanır. Məişət nağılları var ədəbiyyatımızda. Məişət nağılları gündəlik həyatımızda baş verən hadisələrdən gedir. Bəli, biz məişət nağıllarında da müəyyən sehirli qüvvələrə rast gələ bilərik, amma orada ən aparıcı qüvvə məişətdə baş verilmiş, yəni reallıq, daha çox reallıqla özünü əks etdirən hadisədən bəhs olunur. Məişət nağıllarımıza biz, məsələn, Yetim İbrahimin nağılı, məişət nağılının adını çəkə bilərik. Hər hal, baxmayaraq ki, orada da sehirli qüvvə var, amma bu nağıl məhz məişət nağıllarına aiddir. Sonra, demək, burada bir də qaldı bizim, deməli, sehirli nağıllar dedik, məişət nağılları. Bəli, heyvanlar haqqında da nağıllarımız var. Bəli, heyvanlar orada baş qəhrəman kimi təqdim olunur və buna görə də məzmunca heyvanlar haqqında nağılları da aid etmiş oluruq. Baxaq, uşaqlar, deməli, şifahi xalq yaradıcılığının epik növü haqqında məlumat verdik sizə. Gəlin, buradan mən elə birbaşa keçim. Şifahi xalq yaradıcılığının digər növü, dramatik növ haqqında da sizə məlumat verək, sonra dərslikdə olan aşıq yaradıcılığına qayıdacaq. Deməli, şifahi xalq yaradıcılığının digər növü dramatik növdür. Dramatik növdə həyatı əks etdirmə üsulu bilirsiniz ki, göstərmədir. Yəni, biz burada həmin hadisəni oxucuya çatdırmaq üçün məhz göstərmədən, yəni o prosesi əyani şəkildə göstərməkdən istifadə edə bilirik. Baxaq, dramatik növün tərkibində olan janrlara. Bu janrlarımız, deməli, xalq tamaşaları, xalq oyunları və şəbihlər. Bunlar daxildir. Nə deməkdir uşaqlar xalq oyunları? Xalq oyunları bilirsiniz ki, biz uşaqkən də bunların çoxsundan istifadə etmişik. Əyani şəkildə orada iştirakçı da olmuşuq və yaxud da göstərilən oyunun tamaşaçısı qismində də iştirak etmişik. Bunlara nələr aiddir? Məsələn, xalq oyunu növünə aid nümunələr hesab etmək olar nəyim? Baxın, xan oyununun elə özünü, yəni xalq oyunu dedikdə, xan oyunun özünü biz buradan misal çəkə bilərik. Yəni xan oyunu bəlkə uşaq yaşda bir çoxunuz oynamışsınız da. Bu oyunumuza aiddir. Sonra var bizim burada, deməli, xalq tamaşalarına meydan tamaşaları da deyilir. Xalq tərəfindən tamaşalar qurulur və bu tamaşaları hansılara aiddir? Əkəndə yox, biçəndə yox, yeyəndə ortaq qardaş. Yəni, bunu artıq biz sizlər yəqin ki, məzmununa bələdsiniz və bu həmin xalq tamaşası adlanır. Tənbəlliyi tənqid edir,
düzdür, əməlləri rəğbət hissini, yəni daha doğrusu tənqidi, düzgün əməlləri rəğbət hissi oyadır. Bax, bu motivlərə burada rast gələ bilirik ki, tənbəllikdən uzaq olmaq lazımdır, çalışqan, məsuliyyətli, bacarıqlı olmaq lazımdır. Sonra dramatik növ janrlarından olan, baxın, oyunlar dedik. Bu oyunlar o bayaq nəzərdə tutduğumuz xalq oyunudur. Deməli, bu xalq oyunu, oyunların əsas bir neçə növü var ki, hərəkətli oyunlar, oturaq oyunlar, yəni bu testlərə də çox düşür bu nümunələr. Bunlar nələrdir məsələn? Baxın uşaqlar, uşaq orqanizminin hərəkətə, fəaliyyətə olan ehtiyacını ödəmək üçün yaranan oyunlardır. Yəni bunlar da dediyim kimi iki yerə bölünəcək, hərəkətli oyunlar və oturaq oyunlar. Baxalım, deməli, məhz adları ilə yadda saxlamaq lazımdır ki, bunlar test qarşısında düşəndə və bölüşdürülür. Deyilir ki, hərəkətli oyunları seç, məsələn, açıq sual tipində qarşınıza çıxa bilər, ya da oturaq oyunları seçin. Deməli, oturaq və hərəkətli olmaqla bir neçə yerə bölünür. Baxın, lal dinməz, əl üstə kimin əli, uçdu uçdu. Bunlar bizim oturaq oyunlarımıza aiddir. Yəni, uşaq ikən biz oturaq şəkildə də bu oyunları oynaya bilirik. Uçdu uçdu, yadınızdadırsa, əlimizi içinə qoyardıq, o uçdu, quş uçdu, haraya, yuvaya və s. Bax, bu oturaq şəkildə də oynanıla bilən oyunlara aiddir. Əl üstə kimin əli, lal dinməz, yəni çox uşaq yaşda oynanmışsınız da yəqin ki. Bunlar bizim olur oturaq şəkildə oynanılan oyunlarımız. Bir də var hərəkətli oyunlar. Hərəkətli oyunlarda artıq oturmaq prosesi yoxdur. Fiziki cəhətdən biz orada hərəkət edirik və bunlar hansılardır? Dəsmalı ver, xəndəyə düşmə və dəyirman. Bunların fərqini uşaqlar yadda saxlamaq üçün sizə bir ipucu verim. Nə edə bilərsiniz? Məsələn, baxın, D hərflərinə burada fikir verin. Xəndəyə düşmədə də D hərflərinin təkrarını daha çox rəst gəlirik. D, D və xəndəyə düşmənin də D-larını yadınıza saxlayın. Bu şəkildə digərlərini fərqləndirə bilərsiniz. Amma bunlarda isə biz belə deyək də, yəni başlıqlar daha çox D hərfinin başlamır, ya da ki, məzmununa elə biləcəksiniz ki, hə, bunlar məsələn oturaqdır və bunlar isə digər hərəkətli oyunlarımızdır. Sonra dramatik növün janrları haqqında demək ki, bu qədər. Biz uşaqlar burada vurğulayaq, dramatik növün şəbihlərinin adını qeyd edək. Deməli, xalq oyunları dedik, xalq tamaşaları dedik, şəbihlər nədir? Şəbihlər əsasən bilirsiniz ki, dini mərasimlər zamanı oxunan nəğmələrə sayılır. Məsələn, məhərrəmlik nəğmələrində, məhənnəmlik daha doğrusu dini mərasimlərində biz bu şəbihlərdən də istifadə edirik. Bunlar da dramatik növünün bir janrıdır. Deməli, qaydaq burada aşıq yaradıcılığı var şifahi xalq ədəbiyyatının içində. Biz bu mövzunu burada öyrənirik. Nəyə görə aşıq yaradıcılığı şifahi xalq ədəbiyyatı mövzunun içində öyrənirik? İndi gəlin baxaq, ona diqqət yetirək. Deməli, baxın uşaqlar, aşıq yaradıcılığı dedikdə müəyyən aşıqlar tərəfindən yaradılmış insan ədəbiyyat nəzərdə tutulur. Müəyyən insanlar tərəfindən yaradılmış ədəbiyyat. Deməli, müəyyən insan tərəfindən deyiliksə artıq burada müəllif var. Düzdürmü? Bax, bu müəllif olduğuna görə az biraz yazılı ədəbiyyata bənzəyir. Konkret insan var. Bəzən də bu insan tərəfindən yaradıldı, amma digər ifaçı aşıqlar da götürüb onları yaradırlar, oxuyurlar, eyni şəkildə dildən dilə ötürürlər. Bax, buna görə də dildən dilə ötdüyünə görə də şifahi form da inkişaf edir, nəsildən nəslə ötürülür. Buna görə də biz həm də aşıq yaradıcılığını şifahi xalq ədəbiyyatının içində öyrənirik. Aşıq yaradıcılığı aşıqlar tərəfindən görürsünüz, istifadə yaradılan yaradıcılıqdır. Deməli, mühüm zəngin hissəsi onun tarixin çox qədim zamanlarından baş alıb gəlir. Yəni, o hadisələr daha çox tarixdən qədim zamanlardan gəlir. Aşıq yaradıcılığının özündə təbii ki, həmin o yaradıcılığa məxsus müəyyən janrlar var. Bu janrlar hansılardır? Baxın, qoşma, gəraylı, bayatı. Aşıqların daha çox istifadə etdiyi, müraciət etdiyi janrlardır. Biz qoşma, gəraylı, bayatı haqqında, bayat haqqında danışdıq, amma qoşma, gəraylı haqqında ədəbiyyat nəzəriyyəsində heca vəzinin xüsusiyyətlərinin içində bu janrlar haqqında məlumat vermişik. Deməli, aşıq yaradıcılığında aşıqlar qədim dövrdə dədə, bəzən də ozan və varsaq adlandırılıblar. Baxın, Kitab-ı Dədə Qorqud'da Dədə Qorqud dedəndə elə biz, yəni aşıq Qorqud nəzərdə tutulur. Varsaq isə elə aşıqın da bir digər adıdır və bir də uşaqlar varsaqi deyə bir janr da var, burada verilməyib. Yəni varsaqi həm də janrdır. Varsaq, yəni aşıq tərəfindən yaradılan bir janr nəzərdə tutulur. Azərbaycan ədəbiyyatında aşıqlar iki qrupa bölünüblər. Bir qisim yaradıcı olub, yəni həmin hadisəni özü yaradıb, sujet xəttini qurub, hadisəni yaradıb. Amma bir
Diğerleri ise mesela onlara demişik biz ifa edenler. Yani bunlar ise olub ədəbiyyatımızda ifaçı, ifasıyla məşhur olan ifaçı aşıqlar. Baxın, ifaçı aşıqlar bəli buradadır. Deməli, ifaçı aşıqlarımız, ya belə deyək ki, uşaqlar, yaradıcı aşıqların özləri öz yaratdıqlarını həm yaradıblar, həm də ifa ediblər. Amma ifaçı aşıqlar isə özləri yeni bir janr, ya yeni bir qoşma və s. heç nə yaratmayıblar. Amma yaradılmışları kimlər tərəfindənsə alıb nə ediblər? İfa ediblər. Bizim yaradıcı aşıqlarımızda, məsələn, Aşıq Hüseyin Cavan, Abbas Tufarqanlı, Xəstə Qasım, Aşıq Ələsgər bunların adını çəkə bilərik. Amma ifaçı aşıqlarımız isə Aşıq Əmrah, Aşıq Kamandar, Aşıq Hüseyin. Yəni bunlar mütləq şəkildə testlərə çox düşür, fərqləndirmək, yadda saxlamaq lazımdır. Deməli, aşıq yaradıcılığının belə deyək, ən böyük məhsulu olan bizim ədəbiyyatda öyrəndiyimiz dastanlardır. Dastanları biz yenə də bayaq dediyim kimi aşıq yaradıcılığı içində öyrənirik. Çünki onları yaradanlar var və ifa edib nəsildən nəsilə keçirənlər var. Ona görə də hal-hazır ki mövzularımızda dastan aşıq yaradıcılığının içində öyrənilir. Amma daha qədim dövrlərdə, yəni qədim deyəndə ki, hadisi bir 3-4 il bundan qabaqki dəstiklərdə biz dastanı əsasən dramatik növə aid etmiş olurduq. Siz bu cümləni eşitməyin. Hal-hazırda biz bunu aşıq yaradıcılığından bir janrı kimi öyrənmiş oluruq. Dastan epik lirik hadisəli əsər sayılır. Yəni epik dedikdə orada bir hadisə var. Lirik dedikdə isə oradakı insanların, həmin o dastanın içindəki, hadisənin içindəki insanların lirik duyğularına təsəvvürlərinə rast gəldiyimiz o məqamlar nəzərdə tutulur. Deməli, epik hadisə, lirik isə insanların daxili aləmi. Demək ki, dastan nəsirlə nəzmin, yəni, baxın, nəsirlə nəzmin epik təhkiyə ilə lirik təqdimatın vəhdədində olur. Yəni, siz dastanlardan yanınızdadır, görürsünüz ki, məsələn, kitab dedi Qorqud dastanını açaq, baxaq. Orada görürsünüz ki, hadisə söylənilir nəsirlə və həmin hadisə dayandırılır, bir kiçik nəzmlə şiir verilir. Sonra yenə də başlayır nəsirlə hadisə orada təqdim olunur kitabda. Bax, buna deyirlər nəsirlə nəzmin növbələşməsi, yəni epik təhkiyə ilə lirik təqdimatın bir-birini davam etməsi, növbələşməsi. Dastanlarımız deyər ki, dastanları nağıl edərkən biz saz havasının müşayiəti ilə qəhrəmanın hiss və həyəcanlarını əks etdirə bilirik. Yəni, baxın uşaqlar, dastanlarda həqiqətən də ifa olunanlar tərəfindən melodiyanın, yəni səs havasının köməyindən istifadə olunur. Bax, bu testlərə də düşən ifadələrdir. Azərbaycan ədəbiyyatında hansı dastanların adını çəkə bilərik? Kitab-ı Dədə Qorqud, Koroğlu dastanları və bu baxımından da bizim dastanlarımız mövzuca iki yerə bölünür. Qəhrəmanlıq dastanları, məhəbbət dastanları. Baxın, Kitab-ı Dədə Qorqud və Koroğlu dastanı bizim qəhrəmanlıq dastanlarımıza aiddir. Orada daha çox biz qəhrəmanlıq motivlərini görə bilirik. Amma Şah İsmail, bax bunu çaşdırmayın, Şah İsmaili görərkən bəzən uşaqlar düşünürlər ki, bu qəhrəmanlıq dastanıdır. Xeyir, məhəbbət dastanına aiddir və eləcə də Aşıq Qərib dastanı isə məhəbbət dastanlarına aiddir. Burada da təbii ki, uşaqlar, baxın, məhəbbət dastanlarında da biz qəhrəmanlıq motivlərinə rast gələ bilərik. Məsələn, orada Şah İsmailin qəhrəmanlığından danışılacaq. Aşıq Qərimin, yəni baş qəhrəmanın qəhrəmanlığından da danışılır. Amma orada daha çox ana xətt mövzu baxımından məhəbbət mövzusu olduğuna görə onları məhəbbət dastanı deyirik. Amma eləcə də qəhrəmanlıq dastanlarının özündə də məhəbbət motivləri ola bilər. Amma aparıcı vurğu, fikir orada qəhrəmanlıq olduğuna görə o baxımdan daha çox əsəri də eləcə adlandıra bilirik. Deməli, sonra baxaq görək, burada başqa nəyi nəzərə çatdıraq? Aha, bəli, dastanlarla bağlı, baxın uşaqlar, məhəbbət dastanlarının sonu bitərkən biz nədən istifadə edirik? Baxın, məhəbbət dastanlarının sonu əgər müsbət fikirlərlə bitirsə, oradakı sevgili bir-birinə qovuşursa, bu zaman biz istifadə edirik nədən? Duvaq qapmadan. Nəyə görə duvaq qapma? Duvaq qapma, əsasən duvaq bilirsiniz ki, gəlində olur və əgər iki qəhrəman orada bir-birinə qovuşursa, toy mərasimi olur, gəlinin üzündən duvağı olur, amma el adətinə görə də o duvağı oğurlayıb, aparıb qarşı həmin onun sevgilisinə verərlərsə, onun da əvəzində bir muştuluq alarlar. Bax, bu məqam varsa, deməli artıq burada nə olur? İki sevgili bir-birinə qovuşur. Bu zaman biz məhəbbət dastanlarının sonunda duvaq qapmadan istifadə edə bilirik. Amma o zaman ki, məhəbbət dastanları iki sevgili bir-birinə qovuşmadı, o zaman Cahannamədən istifadə
oluna bilər. Amma qəhrəmanlıq dastanlarının sonu isə ən çox belə deyək, Üstadnamə ilə də bitə bilər. Məhəbbət dastanları da eyni Üstadnamə ilə bitə bilər. Bu da bizim sizə uşaqlar aşıq yaradıcılığının dastan janrı haqqında məlumatımız.